Azərbaycan Silahlı Qüvvələrinin tank tağımının komandiri Salyanın Xalans kəndi sakini leytenant Elnur Rızayev bu il aprel ayının əvvəlində cəbhə xəttində düşmən təxribatının qarşısı alınan zaman göstərdiyi qəhrəmanlığa görə General Həzi Aslanov medalı ilə təltif edilib. Şəhid zabitimiz Rəşid Mehdiyevin həmyerlisi Salyanın Xalans kənd sakini tank tağım komandiri leytenant Elnur Rızayev mərasimdə cəbhə bölgəsindən birbaşa Salyana gələrək qatılıb. Tağım komandiri zalda sürəkli alqışlarla qarşılanıb. Daha sonra Prezident İlham Əliyevin sərəncamı ilə təltif edildiyi General Həzi Aslanov medalı Salyan rayon icra hakimiyyətinin başçısı Sevindik Ətəmov tərəfindən ona təqdim edilib. Biz silahlı qüvvələrin şəxsiyyəti başda Ali Baş Komandan olmaqla ümumi xalqımızın bizim arxamızda belə böyük həvəs dayanması ilə fəxr edirik və onları əmin edirik ki, İşğal altında olan torpaqlarımızı azad edərək, şəhidlərimizin ruhunu daha da şad edəcək.